Vaxtınız xeyir olsun. Hörmətli kanal izləyicilərimiz. Yeni bir həyət evi çəkib sizə təqdim edəcəm. Kupcalı. Zəhmət olmasa videomuzu diqqətlə sonuna qədər izləyin. Videonun daxilində bütün məlumatları qeyd edəcəm. İki otaqdan ibarətdir. Kürsülü, cütdaşla tikilmiş bir evdir. Xırdalan şəhərində mərkəz bir ərazidə yerləşir. Super təmirli evdir. Münasib də qiymətə satılır. Qiymətini vaxt itirmədən qeyd edək. Qiyməti 34 min manatdır. Tam paket kupcalı evdir. Baxın, görürsünüz. Hər bir şəraiti var. İstilik sistemi kombidir. Mətbəx mebeli yığılıb hazır vəziyyətdə. Belə xudmani bir həyəti var. Baxın, görürsünüz. Səliqəli, tam təmirli həyət evidir. Evin içərisində doğru hərəkət eləyin. Evin içərisi ilə də ətraflı tanış edəcəm sizi. Hal-hazırda evin dəhlizini sizə çəkib göstərirəm. Belə bir mətbəxi var. Təkrar qeyd edirəm. Ev kupcalı evdir. Tam paket kupcası var. Asan xidmətdə birbaşa alıcının adına aformlen yaparılacaq. Ekrana gələn nömrələrlə əlaqə saxlayın. Evlə bağlı nə sualınız olsa, dolğun məlumat alın. Super təmirli evdir. Qiymət 34 min manat. Cütdaşla tikilib. Dörd bir tərəfi cütdaşla tikilib. Xırdalan şəhərində mülkünüzü satmaq istəyirsinizsə, bizimlə əlaqə saxlayın. Gələn yerindəcə baxağın, satışında sizə yardımcı olağın. Satışda hər büdcəyə uyğun mənzillərimiz var, həyət evlərimiz var. Lazımı qədər iri otaqlardır, baxın, görürsünüz. Ev nağdı şəkildə satılır, kredit yolu ilə satılmır. 34 min manat ilkin qiymətidir. Burada yerləşir evin qonaq otağı. Burada gördüyünüz kimi super təmirlidir. Kanalımıza abunə olun. Kanalımıza abunə olun ki, belə gözəl həyət evlərimiz, mənzillərimiz satışa çıxanda ilk olaraq sizə məlumat gəlsin. Sanitar qovşaqlarla tanış edəcəm sizi. Sanitar qovşaqda da bütün aksesuarlarla təchiz edilmiş vəziyyətdədir. Bugünə bu qədər. Sağ olun, salamat qalın.